28 iyul 2024-cü ildə sülh sazişi ilə bağlı bir sensasiya var, dəyərli izləyicilər. İkinci şərt dəhşətlidir. Nə baş verib? Bu məlumatlar hardan qaynaqlanıb? Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin gecikməsi ilə bağlı İran agentlikləri də material verir. Musavat.com-un xəbərinə görə İras İR saytı yazır ki, NATO-nun bu yaxınlarda Vaşinqtonda keçirilən toplantısında Amerika dövlət katibi Anthony Blinken Ermənistanla Azərbaycan arasında sülh prosesinin sona yaxınlaşdığını artıq açıqlayıb, amma son nöqtəyə çatmaq bəlli deyil. Müqavilə imzalanmazdan öncə Qarabağla bağlı əsas maneə həllini tapmalıdır. Sayt bildirir ki, Azərbaycan Prezidenti İlham Əliyevin Ermənistan qarşısına qoyduğu şərtlərdən biri də ATƏT-in Minsk qrupunun ləğv edilməsi ilə bağlı rəsmi razılıqdır. İkinci şərt isə deyir, daha dəhşətlidir. Azərbaycan İrəvandan Ermənistan konstitusiyasının dəyişdirilməsini tələb edib. Qeyd olunub ki, Ermənistan Xarici İşlər Nazirinin nümayəndəsinin sözlərinə görə hökumət Azərbaycana cavab üzərində çalışır. Bu isə Ermənistanın tələbləri yerinə yetirməsi üçün yollar axtarması mənasına gəlir. Sayt xüsusi olaraq yazır ki, hər iki tərəf çətin oyundan keçir və xal itirməyə çox da həvəsli görünmək istəmir. Musavat.com isə diqqətə çatdırır ki, dəyərli izləyicilər, Azərbaycan hər zaman sülhdən yana olub və Ermənistan tərəfi isə müxtəlif mərkəzi qüvvələrin təsir altında hərəkət edir və sülh prosesini də yubadır. Dəfələrlə sülhə bir addım qalmış Ermənistan tərəfi təxribatlara əl atıb, indi onun atəşkəsi pozmaq kimi bir şansı yoxdur. Bu dəfə isə masada oyun pozanlıq etməyə çalışsa da bu çox getməyəcək. Ermənistan anlamalıdır ki, onun inkişafı və gələcəyi bu müqavilədən asılıdır.